Real görünüşlərini çəkirik sizlər üçün. Həzrət Əli dükanından müştərilər üçün. Kitablar, cənamazlar, qadın kişi, hicab, boyni. Ondan sonra gündəlik istifadə üçün tesbihlər, qolbaqlar, real görünüşləri belədir. Şəkildə ola bilər solğun düşsün, amma real görünüşləri çox gözəldir. Bu tesbihləri alıb hədiyyə edə bilərsiniz. Xüsusi günlərdə. Ondan sonra çox gözəl suvenirlərimiz var. Dini içi dolu Quran, içi boş, hədiyyəlik. Boş da ala bilərsiniz, özünüz verə bilərsiniz içində Quran. Və yaxud dolu şəkildə də bizdən ala bilərsiniz. Yazılı suvenirlər. Allah, Muhammed, sallallahu aleyhi ve sellem, Əli adlarla da var. Çox gözəl şəkildə. Saatla olan ərəb dili yazılı. Böyük və xırda ölçülər. Bunların qılıncım ver mənə. Bunların tək-tək şəkilləri də var səhifədə. Səhifələrdən tanış ola bilərsiniz. Yeni gələn Zülfüqar da göstərim sizə. İşləmədi, içdən işləmədi. Yəni pozulan deyil. Adi yazı deyil. Məkkə çox soruşurdular. Bax o da gəlib. Kim istəsə hədiyyəli alıb verə bilər. Allah namazlarımızı, ibadətlərimizi qəbul etsin.